Rusya'dan alınmış S-400 Zenit raket kompleksleriyle bağlı Amerika Birleşmiş Ştatlarının Türkiye'ye karşı sanksiye tətbiq etmesi ədalətsiz, qərəzli qərardır, ikili standartların ve qanunsuzluğun bariz nümunəsidir. Rəsmi Ankara bir tərəfli sanksiyaları nəzərdə tutan qərarı qınayıb və rədd edib, bu sanksiyaya karşı lazım addımları atacağını bəyan edib. Türkiye hava hücumuna müdafiə sistemleri ile bağlı dəfələrlə NATO ve Amerika Birleşmiş Ştatlarına müraciət etsə də, bu müraciətlərə adekvat yanaşılmayıb və həmin sistemlər Türkiye'ye satılmayıb. Bunun əvəzində hərbi hava qüvvələri sisteminin qurulması, NATO çərçivəsində Hollandiyaya həvalə olunub, sonuncu isə üzərinə düşən vəzifələri icra etməyib. Yaranmış vəziyyətdə Türkiyə milli maraqlarını və təhlükəsizlik məsələlərini əsas götürərək Rusiyadan müasir hərbi hava qüvvələri sistemini alıb. Yəni Türkiyə NATO üzvü olan ölkədir və Amerikanın NATO üzvü olan bir ölkəyə qarşı belə bir sanksiya tətbiq etməsi əlbəttə ki müsbət hal deyil. Ən azından Türkiyəyə qarşı obyektiv yanaşma deyil. Çünki NATO daxilində bu sistemə malik digər üzv ölkələr də var və bu isə Türkiyəyə qarşı yəni qeyri-obyektiv münasibət olduğunu göstərir. Sanksiyaların Türkiyəyə tətbiq edilməsi Türkiyənin bu bölgədə daha güclü, daha qüdrətli bir dövlətə çevrilməsindən narahatçılıq hissləri keçirtməkdən ifadə olunur. Və əlbəttə ki, Fransanın prezidenti Macron özü də NATO'nun özünün daxilində bir gərgin vəziyyətin olmasından da dəfələrlə söyləmişdir. Və Türkiyə bu sanksiyalardan heç də zəifləməyəcək. Tam əksinə, Türkiyə daha qüdrətli bir dövlətə çevriləcəkdir. Çünki bildiyimiz kimi, vaxtilə qırıcıların da, F-35 qırıcılarının da Türkiyəyə satılmasına ABŞ tərəfindən qadağa qoyulmuşdur və Türkiyə yeni, müasir və çox güclü qırıcıların belə deyək, istehsalına başlamışdır. Biz nümunədə gördük ki, dünyanın ən güclü dronları elə Türkiyədə istehsal olunduğu Bayraktar adlı və artıq biz bunu vətən müharibəsində də bunun belə deyək, funksiyalarını da biz nümunəvi şəkildə, yəni şəkildə gördük. Azərbaycan Xarici İşlər Nazirliyi də Amerika Birləşmiş Ştatları tərəfindən Türkiyəyə qarşı bir tərəfli şəkildə sanksiyaların tətbiqi qərarını qınayıb və Türkiyəyə qarşı atılan bu addımı ikili standartların tətbiq edilməsi kimi qiymətləndirib.